Bir neçə müddətdir ki, çox aydın şəkildə görünür ki, Paşinyanı devirmək istəyirlər. Əslində bu 44 günlük savaşdan dərhal sonra belə təşəbbüslər başlamışdı, amma gözlənilmədiyi halda Paşinyanın mövqeləri möhkəm oldu. Ona görə də hər dəfə yeni-yeni qüvvələr bu prosesə cəlb elədilər. Əvvəla müxalifətin hamısını birləşdiriblər 17 partiyadan ibarət olan bir koalisiyada. Amma bu yetmədi. Sonra keçmiş prezidentlər Rusiyayla bağlılığı şübhə doğurmayan, köçəryan və Sarkisyan protizə qoşuldu. Bu da yetmədi. Ermənistan erməni katolikosunu bu işə qoşdular. O da yetmədi. Ən sonda ordunun baş qərargah rəisi və korpus komandirləri, qərargahda digər vəzifəli şəxslər 40 nəfər, demək olar ki, ordunun əsas rəhbər vəzifəli şəxsləri Paşinyanı istifaya çağırdılar. Və ordu tərəfindən belə bir çevrişi düzgün olaraq Paşinyan dövlət çevrilişinə cəhd kimi qiymətləndirdi. Xalqı köməyə çağırdı və artıq xüsusilə dünən axşam keçirilmiş mitinqdən sonra demək olar ki, Erməni xalqı hər halda belə deyək, onlar üçün mümkün olan variantların arasında Paşinyanı daha məqbul hesab elədi. Əksəriyyət onun çağırışına səs verdi. Çox maraqlı oldu ki, eyni gündə 2 mitinq keçirilirdi. Hələ 3-üncüsü də var idi. Terpetrasiyanın o başqa məqsədli mitinqi idi, amma həm iqtidar Paşinyan özünə dəstək üçün xalqı dəvət eləmişdi, birləşmiş müxalifət də Paşinyana qarşı həmin günü mitinq keçirirdi. Heç birinə təbii ki, heç bir maneə yox idi. Düz şəkildə keçirilirdi və məlum oldu ki, hər halda Paşinyana dəstək üçün gəlmiş insanlar dəfələrlə çox idi, nəinki onun istifasını tələb edənlərdən. Burda nə çıxır ortalığa? Açığı, bizim üçün erməni xalqının hansı siyasətçini müdafiə edib edəmməməsi belə götürəndə onların daxili işidir. Bizim üçün böyük bir fərqi olmamaldı. O vaxta qədər ki, o məsələnin bizə aidiyyəti olmasın. Amma indi baş verənlərin bizə aidiyyəti var. Ona görə biz maraqla o prosesi izləməliyik və lazımi nəticələri çıxarmalıyıq. Bir halda ki, bu 2-ci Qarabağ savaşındakı ağır hərbi məğlubiyyətdən sonra yenə də erməni xalqı Paşinyanı devirmək istəmir, hakimiyyətdən uzaqlaşdırmaq istəmir. Əksinə onun müdafiəsi üçün bu qədər kütləvi bir mitinq keçirilir. Bu o deməkdi ki erməni xalqı artıq 30 il ərzində onun o cəlb olunduğu o bir Qarabağ xəstəliyinə ki cəlb olunmuşdu. Bir avantürüs ideyaya bütün 30 ilini qurban verdi. İqtisadi baxımdan imkanları əlindən çıxarttdı. Həm özlərinə zülm yaşadılar, həm bizə zülm verdilər. Ağrılar, acılar, ölüm, itim, köçkün həyatı, bunun hamısının səbəbçarı Ermənistanda həmin o xəstə Qarabağ iddiası ilə xalqı bu avankuraya çəkmiş siyasətçilər idi və son mitinqlərdə Məsr Paşinyana Verilən dəstək o idi ki, Erməni xalqı artıq həmin o haqsız dava siyasətindən yorulub. Şur altında qəbul eləyir ki, Qarabağ uğrunda mübarizəni onlar itirirlər. Artıq bununla barışır. Bilirsiniz, bu mesaj çıxır ortalığa. Çünki Paşinyanın əleyhtələri nə deyillər? Paşinyanın əleyhtələri deyillər ki, Paşinyanın hesabına biz məğlub olmuşuq və indi biz yeni hökumət quracağıq. Təzədən ordumuzu gücləndirəcəyik, Rusiya bizə kömək eləyəcək, müasir silahlar alacağıq, peşəkar ordu yaradacağıq və ən azı açıq şəkildə dedikləri Şuşa və Hadrutu yeridən işğal eləmək planları var, amma yəqin ki, deyilməyən başqa planları da ola bilər. Deməli, belə bir vəd ilə çıxış eləyir alternativ aqressiv indi olmasa da bir müddətdən sonra yeni müharibə anonsu verərək həmin oradakı müxalifət hakimiyətə gəlmək istəyir. Erməni xalqının məs paşinyana dəstək olması o deməkdi ki, onlar həmin revanşistlərin yeni müharibə çağırışını qəbul eləmədilər. Çünki axı hər kəsi aldata bilər insan özündən başqa. Həmin erməni xalqı yaxşı başa düşür ki, müharibəni tək paşinyan uzudmayib ki. Balaca Ermənistanda 10 min nəfər əsgər tərarili 10 min nəfər özləri etraf eləyirlər bu rəqəmi. 10 min nəfər ordudan yayınıb. Həmin əskərlərin, digər əskərlərin valideynləri Müdafiə Nazirliyinin qarşısında gecə-gündüz aksiyalar keçirdirlər ki, bizim övladımızı göndərmə Qarabağ-a, vuruşmasın bizim övladımız. Azərbaycanda bir nəfər də fərar eləmədi. Azərbaycan xalqı demədi ki, Bizim övladlarımızı göndərməyin Qarabağ'a. Nə iş var mənim övladımın Qarabağ'da? Azərbaycanlılar sevə-sevə getdilər Qarabağ'a və dedilər bu vətən bizimdir, canımızla fəda bu vətənə. Ona görə də ən hərzi şuur altında həmin o sadə ermənlər başa düşürlər ki, Azərbaycanlılar o torpaq üçün sevə-sevə getdilər ölümə. Biz yox, biz qaçırdıq. Biz balalarımızı qorumaqla məşğul idik. Bizim övladlarımız ora getmək istəmirdilər. Onları zorla avtomat altında aparırdılar o savaşa. Deməli o torpağın əsl sahibinin Azərbaycanlılar olmağını şur altında qəbul edirlər. Bilirsiniz, bunu indi publik olaraq deməkləri çox çətindir. Orada 30 il ərzində aparılmış siyasət var, formalaşmış stereotiplər var. Bunu deyən adamlar var Ermən cəmiyyətində, amma onlara qarşı çox pis linç qurulur onların üzərində. Ona görə də adamlar bunu deməsələr də faktiki Azərbaycanla həmin o 10 noyabr üç tərəfli bəyanatını imzalamış Paşinyana dəstək verməklə, hər hansı revanş çağırışlarına dəstək verməməklə, yeni savaş çağırışlarına dəstək verməməklə, Ermənistanı Rusiyaya daha yaxın eləmək çağırışlarına dəstək verməməklə ortaya mövqe qoyurlar ki. Bu mövqe ondan ibarətdir ki, Artıq Erməni xalqı bu savaştan yorulub. Hansızsa bir formadasa Azərbaycanla dil tapmaq istəyirlər. Əslində başa düşürlər ki, indi əldə etdikləri elə onların əldə edə biləcəyi maksimumdur. Bundan artıqına nail ola bilməzlər. Bunu başa düşürlər. Və başa düşürlər ki, yeni müharibə çağırışları, yeni müharibə təşəbbüsləri Ermənistan üçün əlavə faciələr deməkdir. Bunu başa düşürlər. Bu mitinqlərdəki kütləvilik onu göstərdi ki, Rusiyanın bütün çabalarına baxmayaraq Erməni xalqı hər halda müstəqillikdən yanadır. Erməni xalqı həmin o korrupsionerləri yenidən hakimiyyətə gətirmək istəmir. Onlara 20 il ərzində köçəryan Sarkisyan dəstəsinə 20 il ərzində törətdikləri, qanunsuzluqları, korrupsiyanı, seçki saxtalaşdırmalarını, xalqa divan tutmalarını bağışlamaq fikrində deyil. Hətta məğlub edilmiş paşın yanı da daha üstün bilirlər, nəinki onlara Rusiyanın sayəsində qələbə, ələbə torpaq vəd edən köçəryan Şərqistan birliyindən. Erməni xalqi istəyir ki, aralansın Rusiyanın forpostu olmaqla Avropaya inteqrasiya eləsin. Və buna görə bizim üçün bu əlbəttə ki maraqlı prosesdir və əlbəttə proses tam başa çatmayıb. Biz bilirik ki, Rusiya hakim dairələri, elitası Paşinyanı qəbul etmir. Savaşdan sonra da çox çalışdılar onu cəzalandırmağa, hakimiyyətdən uzaqlaşdırmağa. Bundan sonra da təşəbbüslər davam edəcək. Hələ başqərargahın rəisi də öz yerində oturub, ordu onların nəzarətindədir. Hələ prezident də yerə gelmişən köhnə hakimiyyətdən qalmadı. Prezident. Bax məraqçı, orada parlamentli sistemdir və hökumətin başçısı, icra hakimiyyətinin başçısı baş nazirdir, amma onun da müəyyən səlahiyyətləri var və həmin səlahiyyətdən istifadə edib başqərargah rəisinin saxlayıb vəzifədə. Məhkəmə sistemində də keçmiş hakimiyyətin nümayəndələri xeyridlər və təbii ki, arxalarında da məlum dövlətin himayəsi var. Ona görə bu iş bitmiş sayılmır hələ. Amma O bütün dünyaya aydın oldu ki Ermənistan xalqı hər halda həmin revanşist korrupsionerləri dəstəkləmir. Hətta Paşinyanı devirə biləcəklərsə də, bu yalnız kobud, cüc yolu ilə olacaq. Dövlət çevrilməsi yolu ilə olacaq. Buna cəsarət eləyəcəklər, eləməyəcəklər, bu sonranın işidir. Mən hesab edirəm ki, heç bu buna cəsarət etməyəcəklər. Amma tutaq ki, hətta buna cəsarət etsələr ki, Belə deyək, çılpaq hərbi güclə, fiziki güclə Paşinyan hakimiyyətini devirsələr, yenə də həmin o hakimiyyətin arxasında xalq dəstəyi olmayacaq. Oradakı qeyri-sabitlik davam eləyəcək. Həmin revanşist qüvvələr xalqdan dəstək ala bilməyəcəklər. Ermənistanda bu böhran uzanan bir böhrana çevriləcək. Ermənistandakı böhran başqa bir məsələni də ortalığa qoydu. Demək olar ki, bütünlüklü şdə qərb dünyası Türkiyədən başlayaraq bu çox önəmlidir. Məsd hazırkı hakimiyyətin qanuni yolla davam etməsinə tərəfdar çıxdı və çevriliş cəhdlərini pislədi. Rusiyadan başqa Rusiya belə neytral bir bəyanat verdi, amma de facto da bilirik kimi dəstəkləyir. Amma Avropa Birliyi, ABŞ, NATO hamısı Ermənistanda xalq tərəfindən seçilmiş hakimiyyətə dəstəyini ifadə etdi və Çox məmnunam bunu ifadə etməyə ki, ilk bu çağırışı Türkiyə hökuməti elədi. Türkiyənin xarici işlər naziri, ardınca prezidenti açıq şəkildə dövlət çevrilməsinə qarşı iradə qoydular ortalığa. Yəni Ermənistanda elan olunmasa da, faktiki yenə də Rusiya və bütün o birləşmiş Qərb dünyası üz-üzə qaldı və Türkiyənin AB-nin, Avropa Birliyinin, NATO-nun dəstəklədiyi xalq tərəfindən seçilmiş hakimiyyət hələ davam edə bilər. Bizim üçün bunun aigəti fərqi nədən ibarətdir? Bilirsiniz. Birincisi biz mütləq Ermənistanda nə baş verirsə ona Qaraqabax kontekstində baxmalıyıq. Paşinyan hər halda bizim ordumuz tərəfindən məğlub edilib və o məğlubiyyəti, hərbi məğlubiyyəti müəyyən mənada qəbul edib. İndi heç bir revanş bəyanatları vermir və 10 noyabr üçtərəfli bəyanatına əməl eləyəcəyini bəyan edir. Amma o bir tərəfdəki alternativi kimdir? O bir tərəfdəki alternativi əvvəla vaxtilə bizim torpaqlarımızı işğal eləmiş köçərian saksiyan birliyidir. İkincisi Xocalı qatilləridir. Üçüncüsü bu gündə həmin o koalisiyanın rəsmi sənədində Şuşanın və Hadrutun Azərbaycandan alınması, yəni yenidən işğal edilməsi proqram sənədi səviyyəsinə gətirilib. Açıq deyirlər ki, gərəkse hətta müharibə eləyəciks yenidən, amma Şuşanı və Hadrutu yenidən Azərbaycandan alacağıq. İndi necə bizim üçün fərqi olmaya bilər. Bir tərəfdə Şuşanı və Hadrutu bizdən almaqla təhdid edən bir qüvvə var. O bir tərəfdə də axı bu Şuşanın Konfliktdən əvvəl əhalisinin 95% Azərbaycanlılar idi. Bunu biz necə deyək ki, erməni şəhəridir deyən paşinyan var. Hansı bizə uyğundur? Eləcə də hər hansı bir remanş təşəbbüsü göstərməyən hazırkı hakimiyyət nisbətən, əlbəttə o da əvvəldən gələn siyasətin əsəri olaraq bu gündə çalışır həmin o 10 noyabr sazişini postluq bizim yəqin ki, ümid eləyirəm söhbət əsnasında bu barədə danışmaq imkanlarımız olacaq. Amma hər halda alternativləri daha aqressivdir. Birincisi buna görə açığı bizim maraqlarımıza uyğundur ki, Ermənistanda revanşist qüvvələr iktidar olmasın. İkincisi ümumiyyətlə dünyanın hər yerində xalqların seçdiyi adamlar hökuməti olmalıdır. Artıq çevrilişlər vasitəsilə hökuməti bir-birinə vərəsəliklə ötürməklə. Bu geridə qalmış bir üsullar vəsitələrdir ki, bu dünyanın heç yerində olmamalı. Nə olsun ki, düşməndir. Düşmənin də xalqının seçimi olmalıdır. Və əgər indi burada məsələn mən bilirəm ki, belə bir fikirlər var ki, bu bu danışdıqlarım yerə gəlmişən heç bir halda paşinyana dəstək mənasını kəsb edə bilməz. Ona görə ki, biz birincisi savaş günlərində qoymuşuq mövgeyimiz ortalığa. Düşmən dövlətinin başçısıdır, bütün aqressiyalara rəhbərlik elayıb və bizim bütün fəaliyyətimiz ona qarşı yönəlib və yönəldəcək nə vaxta qədər ki bu düşmənçilik davam eləyir. Amma indi bilirəm ki, xalqımızın içində bəzi belə fikirlər var ki, Paşinyanın çox uğursuz ifadələri var, hərəkətləri var, yersiz olaraq belə axırıncı İskəndər açıqlaması hansından ki, geri çəkilməyə məcbur oldu. Gərək əvvəlcədən sonunu düşünə idi ki, bu açıqlamanın arxasında dura biləcək yoxsa yox. On cümldədən bizim ikinci Qarabağ savaşına təhrik olunmağımıza da səbəb olan bir sıra çox yersiz, absurd, bizim hissiyatımıza toxunan açıqlamaları olmuşdu. Bunlar hamısı doğrudur. Biz niyə çalışmalıyıq ki, düşmən dövlətin başçısı həddindən artıq müdrik adam olsun, həddindən artıq hər şeyi ölçüb piçən adam olsun? Bizə çox lazımdır. Onun bizə daxili yoxdur. Xalq seçib hal-hazırda revanş haqqında planlar qurmur. Ermənistanı Avropaya inteqrasiya aparmaq istəyir. Burada Rusiyanın forpostu olmaqdan çıxmaq istəyir. Olsun ki, xüsusən də nəzərə alanda ki, onun alternativi bizim müharibə ilə təhdid eləyir. Bu baxımdan hesab elirəm ki, Ermənistanda gedən həmin bu proses Azərbaycanın məs milli maraqları baxımından hazırda düzgün istiqamətdə gedir və nəhayət bir məsələyə də toxunmalıyam mən. Cənubi Qafqaz ümumiyyətlə vahid siyasi məkan Cənub Qafqazda müstəqillik tərəfdarları, Avropa inteqrasiya, demokratiya tərəfdarları. İki dövlətdə üstünlük qazananda, cənib bu Qafqazın demokratikləşmə perspektivi artır. Yox, əgər bu üç dövlətin ikisində Rusiyanın nüfuzu ciddi şəkildə bərqərar olursa, həmin o üçüncü demokratın da vəziyyəti pisləşir. Belə deyək, məsələn sadə dillə. Əgər Həm Ermənistanda, həm Azərbaycan da Rusiya istədiyi səviyyədə güclənə bilsə, daxili müqavimətləri qıra bilsə, inşallah ki, bu alınmayacaq. O zaman hədəf Gürcistan olacaq və bütövlükdə Cənubi Qafqazı öz himayəsinə götürmüş olacaq, nəzarətinə götürmüş olacaq. Ya xudda əksinə. Əgər demokratiya 2 Cənubi Qafqaz Respublikasında işləyirsə, bu zaman məsələsidir ki, deməli 3-cüdə də işləyəcək. Çünki cəmi bu Qafqazı vahid siyasi məkan kimi görür hamı. Azərbaycanın lehnə olanlar da, əleyhinə olanlar da bütövlükdə bu belə qəbul olunur. Ona görə də biz maraqlıyıq, Gürcüstanda demokratik prosesin getməsində maraqlıyıq, Ermənistanda demokratik prosesin getməsində maraqlıyıq, bəli. Bütün dünyada demokratik prosesin getməsində maraqlıyıq və öz xalqımız üçün də demokratiya arzulayırıq. Bu baxımdan əlbəttə ki, demokratik prosesin davam etməsi Azərbaycanına da müsbət təsir göstərəcək. Bizim üçün açığı yeni bir milli ideya olmalıdır. Biz indi baxırıq Gürcüstanda da yer gelmişəm müəyyən bir böhran var. Orada prosedura biraz çətindir, onu ətraflı mən izah eləməyim, bəlkə proqramlarınızda danışmısınız. Müxalifət partiyasının sədri həbs olundu. Təbii ki, səhv bir hərəkətdir Gürcüstan hökumət tərəfindən inadçarlıq göstərilən müəyyən hüquqi dəlillərdən sui-istifadə etməklə atılmış bir addımdır. Amma bu o demək deyil ki, Gürcüstan qapanıb. Gürcüstan hələ də demokratiya müstəvisində qalır və Avropa Birliyinin rəhbəri, Avropa Şurasının yox, Avropa Birliyi Şurasının rəhbəri gəlib Gürcüstanda müxalifətlə görüşür və özü şəxsən vasitəçilik eləyir ki, ordakı problem həllinin tapsın və Gürcüstan müxalifəti çox rahatlıqla parlamentin qarşısında günlərlə aksiyalarını keçirdirir. Gürcüstan müxalifəti böyük tərkiblə parlamentə seçilir, heç onu bəyənmir, yeni seçki tələb eləyir. Yəni Gürcüstan həmin o yarımdemokratiya müstəfisində qalır. Tam demokratik deyil, təəssüf ki. Amma təkmilləşdirə, təkmilləşdirə gedirlər. Və bu bizim üçün də maraqlı bir nümunədir. Ermənistanda, yenə dediyim kimi, bir tərəfdə deməli bir meydanda iqtidarın nümayəndələri heç bir Maniyasız toplaşıblar. O biri tərəfdə müxalifətin nümayəndələri. Baxmayaraq ki, pandemiya zamanıdır. Baxmayaraq ki, heç bir icazə filan tələb olunmur. Yəni biz düşünməliyik. Nəyə görə Azərbaycanda bu qədər hüquqlar məhdudlaşdırılmalıdır? Bizim qonşularımız hara gedirlər? Bütün dünya hara gedir? Biz harda qalmışıq? Təsadüfdürmü ki, bu günlərdə Freedom House siyasi hüquqların reytinqini açıqlayanda biz dünyanın ən qəddar 10 hakimiyyətindən birinin sırasına düşdük. Bilirsiz bu nə deməkdir? 102 il bundan əvvəl cəmi dünyada 25 demokratik dövlətdən biri olan Azərbaycan aradan 102 il keçəndən sonra dünyanın ən repressiv, siyasi hüquqların ən çox tapdalandığı 10 sərt qaddar rejimindən birinə çevrilib. Ona görə də necə ki vaxtilə bizim üçün ən azı bu ikinci Qarabağ savaşı günlərində Qarabağı azad etmək ideyası milli ideyaya çevrilmişdi. Uşaqdan böyüyə qədər iqtidarlı, müxalifətli, bütün partiya mənsubiyyəti demədən hər kəs üçün əsas ideyaya çevrilmişdir torpaqlarımızı azad eləmək. İndi bizim üçün həm qalan torpaqlarımızı azad eləmək, o qalan torpaqlarımızda da Azərbaycan bayrağını qaldırmaq həm də nəhayət Azərbaycanı sivil bir dövlətə çevirmək. Azərbaycanı demokratik hüququn halliyinin təmin olunduğu bir dövlətə çevirmək də milli ideya çevrilməlidir. Biz nə vaxta qədər dünyanın hər yerində gedən demokratik proseslərə baxıb ah çəkəcəyik, utanacağıq. Nəyə görə biz bu gündəik deyib özümüzə sual verəcəyik? Nəyə görə 21-ci əsrdə biz feodal qaydaları ilə idarə olunuruq deyə özümüzü tənə edəcəyik? illərlə 10 illərlə özümüzü tənə eləməkdəndirsə toparlanmalıyıq. Vahid bir ideya ətrafında təşkilatlanmalıyıq. Azərbaycanı bu vəziyyətdən qurtarmalıyıq və mən deyim ki, sizə dünyada gedən proseslər də bunun üçün çox əlverişli imkanlar yaradır.